Üzünü məndən nihan etmək dilərsən. Etmə gil. Gözlərim yaşım rəvan etmək dilərsən. Etmə gil. Yandırırsan könlümü eşqində. Məlum oldu kim? Anı rüsvayı cəhan etmək dilərsən. Etmə gil. Çünki eşqin məskənidir könlümün viranəsi. Həsrət anı məkan etmək dilərsən. Etmə gil. Çün yəqin bildi nəsimi eşqini oldu qəni. Ol yəqini sən güman etmək dilərsən. Etmə gil. Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. 73-cü ildə Nəsimi haqqında film çəkiləndə bəlkə də kimsə gözləmirdi ki, o bu qədər müxatəb, bu qədər tamaşaçı kütləsini özünə cəlb edəcək və bu qədər uğurlu alınacaq. İllər üstündən ötməyinə baxmayaraq, yenə də gündəmdə olan, müzakirə mövzusu olan bir filmə, bir irfani xəttə, bir ictimai xəttə çevriləcəkdir. Doğrudur, böyük rejissor Həsən Seyidbəylinin zəhmətləri və filmdə iştirak eləyən istər senarist kimi, istər xalq artisti kimi, aktyor kimi iştirak eləyənlər təbii ki, bu filmin daha da zəngin olması üçün kifayət qədər əllərindən gələn zəhmətləri çəkdilər, xidmətləri etdilər. Məsəl üçün, böyük yazısı rəhmətlik İsa Müğənnanın senarisi ki, mən ona çox uğurlu bir senari adlandırardım. Və bunun səbəbləri var, indi müəyyən vaxt kəsiyində, bizə imkan dairəsində mən bax bu haqqında da, bu haqda da söhbət eləmək istəyərəm. Rasim Balayevin, xalq artisti Rasim Balayevin orada çıxışı, Şeyx Abdül Mahmudovun dərviş obrazı, Səməndər Rızayevin, Yusif Vəliyevin və bir çox belə deyək, aktorların zəhməti nəticəsindədir ki, bugün həmin film yenə də hər dəfə baxdıqca yeni sözlər, yeni mənalar, yeni belə deyək, müzakirə mövzusuna açıqdır. Filmdə dahi Azərbaycan şairi İmadəddin Nəsiminin şeirlərinə kifayət qədər müraciət olunub. Bəzən bu müraciətləri təsadüfi adlandırmaq olar. Məsəl üçün, Nəsimi şeirlərində, Nəsimi divanında bir çox şeirlər var ki, oradan təsadüfən seçilib və təsadüfən istifadə olur. Amma mənə elə gəlir ki, filmi tam dərk eləyən bir insan kimi mən əlbəttə bunu danışıram. Çünki filmə mən kifayət qədər baxmışam, hətta incələmişəm özümdə onu, belə deyək, özümlə müzakirəyə çıxarmışam filmi. Mən görürəm ki, bu qəzəllərin seçimi də təsadüfi alınmayıb, təsadüfi deyil. Bəlkə elə mövzua və həmən yerə uyğun olaraq seçilib və tam da yerində olan seçimlərdir. Məsələn, Rasim Balayevin, daha doğrusu filmdə Nəsiminin dili ilə deyilən üzünü məndən nihan etmək dilərsən, etmə gil şeiridir. Bu şeir, baxın, həmən filmə mənim təfsirimdən sonra bir dəfə də müraciət eləyib baxandan sonra özünüz də bunu duyacaqsınız. Şeir vəhdət və kəsrətin mübarizəsinə həsr olunub. Nəsimi şeirdə və həmçinin filmin o nöqtəsində hələ bizim istədiyimiz o azad Nəsimi deyil. Hələ orada nəyimi var, hələ dünyəvi eşq var, şəms var, hələ orada müəyyən yerlər, müəyyən bağlantı nöqtələri var ki, Nəsimi onlara bağlıdır. Deməli, xeyr-şər arasında, qara-ağ arasında Nəsimi hələ də mübarizədir. Vəhdət və kəssət arasında mübarizədir. Vəhdaniyyət və pərişanlıq arasında mübarizədədir. Hələ istədiyi o məqsədə çatmayıbdır. Filmdə də biz bunu müşahidə edirik. Ona görə də yüzünü məndən nihan etmək dilərsən etmə gil. Gözlərim yaşın rəvan etmək dilərsən etmə gil. Bir misrə vəhdaniyyətə işarət, ikinci misrə
kəsrətə və pərişanlığa işarətdir. Və şeir boyu da bu elənci və bu xətt üzərində davam edir. Üzünü məndən nihan etmək dilərsən, həqqdən açıq, həqqdən aşkar və həqqdən daha çox görünən heç nə yoxdur bu dünyada. Həqq üzünü örtərsə, zən və gümanlar, belə deyək, meydanın dilavərinə, meydanın cəsuruna çevrilə bilərlər. O yerdə ki, həqq üzünə bir hicab örtür, o yerdə ki, həqqin üzünə daha doğrusu hicab örtülür, artıq o həqqin barəsində müzakirələr və mübahisələr başlayar. Hər kəs həqqin gördüyü bir nöqtəsindən, bir tərəfindən danışar və beləliklə orada kifayət qədər ixtilafi nəzərlər baş alıb gedər, kəsrət başlayar. Amma həqq üzünü açandan sonra bütün o ixtilafi nəzərlər aradan gedər və bütün insanlar bir nöqtəyə, vahid nöqtəyə baxarlar. Nəsimi bu şeirdə öz daxili ilə mübarizədədir həmçinin. Bir daha təkrar edirəm ki, dəfələrlə bu məsələni biz həmin bu verilişdə demişik. Nəsiminin bir xüsusi nigarı yox idi. Nəsiminin xüsusi bir yarı yox idi ki, qarşısında otursun və Nəsimi ona şeir desin. Nəsimi bütün şeirlərində daxilindəki Nəsimi ilə, özü ilə danışırdı. Burada da Nəsimi özünə müraciət edərək, yəni həmin nihan etmək dirərsən sözünü deyir. Deyir, ey mənim daxilimdəki mən. Məndən üzünü nihan etmə. Çünki göz tək olsa da, gözlən axan göz yaşları mənim kəsrətimin sübutuna çevrilə bilər. Deyir, bir güzgü təsəvvür edin. Güzgüyə baxanda özünüzü orada görürsünüz. Amma o siz deyilsiniz. Həq deyil. Biraz da yaxınlaşın həmən güzgüdə gördüyünüz özünüzə. Onun gözlərinə baxın. Göz bəbəyində gördüyünüz özünüz sizsiniz. Demək, həq bizim gördüyümüz deyil, bizim gördüklərimizin göz bəbəyinin daxilindədir. Əgər həmən göz bəbəyi vəhdaniyyətin, vahidliyin, tovhidin ifadəsi deyil, kəsrətin ifadəsinə çevrilsə, biz çox şeyləri itirmiş olarıq. Şəxs həyatımızda da, eşq həyatımızda da. Siyasi həyatımızda da, iqtisadi həyatımızda da, ailə münasibətlərində, dostlarla olan münasibətlərdə, Allaha olan münasibətlərimizdə bir çox şeyləri itirə bilərik. Gözümüz artıq çoxluğa, pərişanlığa düçar olar. Seçim edə bilmərik, seçimlər qarşısında səhv edə bilərik. Yandırırsan könlümü eşqində, məlum oldu kim, anı rüsvayı cəhan etmək dilərsən, etmək el. Eşq könül yandırmır, könül şad edir. Könül yanırsa, arxasında bir xakistər, bir kül var. Arxasında bir qəm və həsrət var. Klassik ədəbiyyatda istərdim ki, oxuyarkən klassik ədəbiyyatı, bax, bu nöqtəyə çox ciddi şəkildə diqqət edəsiniz. Yanmaq şəm kimi yanmaqdırsa, nuranilikdir. Və Allahu nuru səmavati vəl-ərz. Deyir, Allah ya həqdir ki, yer və göyün nurudur. O nur yanmır, işıq verir. Amma bir yerdə ki, yanmaq var, onun daxilindəki eşq, eşq deyil, məcazdır. İhtiyacatın, pərişanlığın, çoxluğun, qəm və kədərin, əfsusların yaratdığı bir histir. Biz onu eşq deyə bilmərik. Yandırırsan könlümü eşqinlə, məlum oldu kim anı rüsvayı cəhan etmək dilərsən. Etmək il. Aşiq rüsvadır, doğrudur. Ədəbiyyatda bu barədə kifayə qədər söhbət olunur. Və eşq aşiqi rüsvayı cəhan edir. Çünki aşiq artıq gizlədə biləcək heç nəyi yoxdur. Eşq insanı danışdırır, gözləri ilə danışdırır. Aşiqin gözünə baxanda bilirsən ki, aşiqdir. Hərəkatlarına baxanda, diqqət edəndə görürsünüz ki, aşiqdir. Hər şey
onun aşık olmasına dəlalətidir. Amma bu eşq şəm kimi eşqdir. Sən şəm kimi aşıqsən, yoxsa yanan və sonunda xakistərə çevrilən bir od kimi. İşığın da var. Amma unutmayaq ki, hətta elmi cəhətdən də yanaşsaq, nə yanırsa onun 5% işıqdır, 95% küldür. Həsrətə anı məkan etmək dilərsən, etmə gil. Həsrət və qəm danışdığımız kimi kəsrətin məhsuludur, pərişanlığın məhsuludur. Amma həqqi ürəyində daşıyan, vahidliyi, vəhdaniyyəti özünə bir xətt kimi seçən salik və aşiq bu kəsrətə duçar olmur. Amandır, gəlməsin o gün ki, bizim ürəyimizdəki eşq ürəyimizi viranəyə çevirsin. Viranənin daxilində gənc axtarışı nəticə versə də, rənc və həsrət məkanı da ola bilər. Gün gələr ki, həmən viranədəki gənc yerini həsrət və narahatçılığa verə bilər. Əgər belə bir gün gələrsə, əmin olaq ki, tutduğumuz yol səhvdir. Axtardığımız gənc, gənc deyil, rəncdir, əzabdır, məcazdır və əldə edəcəyimiz də sadəcə və sadəcə həsrətdir. Bax, filmdə də məqsəd bu idi. Nəsimi o yerə qədər nəsimi deyil. Ondan sonradır ki, bütün məcazatı, bütün bağlılıqları, bağları, körpüləri öz arxasında qoyaraq artıq azadlığa doğru hərəkət edir. Və filmin sonunda da gördüyümüz kimi Nəsimi istədiyi o həqqə çatır. Əbədi bir vicdan azadlığına çatır. Vicdan yeganə yerdir ki, əgər həqq və həqiqətlə birləşərsə, insanın Nəsimi kimi soyulması, edam olması və yaxud diri qalması, sürgün olmasına asılı olmayaraq, insanı əbədi bir xoşbəxtliyə çatdıra bilər. Necə ki, bugün 650 il Nəsiminin həyatından və məmatından keçməsinə baxmayaraq, o hələ də bugün insanların və ədəbiyyat, mədəniyyət tarixinin ürəyində bir ürək kimi döyünür, damarında bir qan kimi axır və əbədiyyətə doğru da hərəkətdədir. Kamil insan cümlə aləmin sirrinə vaqif olacaq və heç nədən qorxmayacaq.